MSI Titan və yaxud da ki Scar 18-ə 10 min manatdan çox pul vermək istəmirsiniz, düp bələm düz eləyirsiniz. Çünki onun yarı qiymətinə MSI Vector ala bilərsiniz. Dəyişik parametrləri olan MSI Vector 16. Bu modelin də prosesoru Intel Core Ultra 9, ikinci nəsil. Videokarta RTX 5080 16 GB, tələb etdiyi güc 175 watt. Klaviaturası 100% RGB, maksimal keyfiyyətli soyutması. 16 inç ekran, 2K 240 Hz tezlik. Web kamera Full HD təsvirdə çəkir, eyni vaxtda üz tanınma texnologiyası da var. 32 GB operativ yaddaş DDR5, 1 TB M2 sürətli SSD, təbii ki, bunları istəyə görə artırmaq mümkündür. Qiymətə gəldikdə MSI Titan və Scar 18-in yarı qiymətinə 5800 manata xüsusi endirimli qiymətlə iComp-dan əldə edə bilərsiniz.